Azərbaycan Televiziyasının Ustad Dərsi proqramından sizləri salamlayıram. Müsəlsəl saçlara, siyah tellərə Axdı eynim yaşı döndü sellərə Yar içən sulara qarışar mola Qızıl gülləri dərməyən dilqəm Dərib günhan yerə sərməyən dilqəm Bu dünyada yarı görməyən dilqəm Ya Rəb, Ya Rəb O dünyada görüşərm ola Ya Rəb, o dünyada görüşərm ola Yenidən Ustad dərsi verişində sizlərin hüzurundayıq və Güney Azərbaycan Televiziyasının bizə yaratdığı bu şəraitə görə sizlərlə bizi görüşdürdüyünə görə hər bir əməkdaşına rəhbərliyi başda olmaq şərtindən öz təşəkkürümüzü bildiririk və saz
musiqisi altında bugün biz sizlerin konağı olacağız. Tabii ki bu güzel ifanın Elvin Mehmanlı'nın güzel ifası altında biz verilişimizi açtık. Dilgəmi havasından və Dilgəmin elə öz şehrindən yeri gəlmişkən mən şagirdlərimi sizə təqdim edeyim ki, məndən sağ tərəfdə əyləşən bayaq gözəl ifasını eşitdiyiniz Elvin Mehmanlı Gədəbəy bölgəsindən, Söğütlü kəndindəndir. Məndən sol tərəfdə əyləşən şagirdimiz Gəncəli İmanov. Çox təəssüf ilə deməli ki, düşmən tapdağı altında olan bir bölgəmizdən, Göyçədən, Göyçə mahalından və inanırıq ki, elə bizim o iki torpaqlarımızı da sazımızın, sözümüzün gücü ilə, dövlətçiliyimizin gücü ilə inşallah tezliklə qaytaracaq və sazımız əbədi, əzəli öz torpaqlarımızda səslənəcək, necə ki, keçmişdə səslənib. Aşıq sənəti ümumiyyətlə çox qədim bir tarixi kökə malik olan bir sənətdir. Bir halda ki, bizim İrəvan bölgəsindən şagirdimiz var, yetirməmiz var. Bizim əvvəlki verilişimizdə də siz gördünüz ki, Göyçədən olan şagirdimiz vardı. Ümumiyyətlə, mən onu qeyd etmək istəyirəm ki, hörmətli tamaşaçılar, mənim şagirdlərimin sayı 480-ə yaxınlaşır və onların demək olar ki, çoxluq təşkil edən bir hissəsi məhz Göyçədəndir, İrəvan mahalındandır. Bu da sevindiricidir. Sevindiricidir ki, bizim sənətimizin, yəni təbii ki, onlar qaçqın olsalar da hansı bir şəraitdə yaşamasından asılı olmayaraq, sazımızı, sözümüzü yaşadılar, öyrənirlər. Nəsildən nəsilə ötürülməsində öz bacardığı xidmətlərini göstərirlər. Mən təsadüfən Göyçə mahalını bu qədər qabartmadım. Çünki bizim sazımızın vətəni olan Təbriz, Göyçə, təbii ki, sazın bunlar beşiği olub. Sazımız digər bölgələrə buradan yayımlanıb və buradan ustad aşıqlarımız, böyük dahilərimiz buradan çıxıb, buradan yayımlanıb. Bu nöqtəyi nəzərdən buranın qeyd olunması xüsusilə vacibdir, önəmlidir, əsas məsələlərdən biridir. Məsələn, Miskin Abdal kimi böyük övliya, Göyçənin Sarıyaqub kəndindən Böyük Fatih Şah İsmail Xətayi bildiyiniz kimi Miskin Abdal öz sarayına dəvət eləyir, ona böyük bir əyaləti həvalə eləyir, böyük bir əyalətin başçısı təyin eləyir. Bundan əlavə Şah İsmail Xətayi qurbani kimi böyük bir aşığı da öz sarayına dəvət eləyir. Bu, onun göstəricisidir ki, Azərbaycan dövləti, Azərbaycan dövlətçiliyi hələ ta qədim zamanlardan saza, sözə, ümumiyyətlə, milli mənəvi dəyərlərə, musiqiyə çox böyük önəm vermiş və xalq içərisində həmişə böyük nüfus sahibi olan aşıqları xüsusilə qiymətləndirmiş, xüsusilə fərqləndirmişdir. Bu, bir tərəfdən, aşıqlığın nə qədər möhtəşəm, nə qədər böyük bir sənət daşıyıcısı olmasından irəli gəlirsə, digər tərəfdən də aşığın özünün həmin ölkədə, həmin xalqın içərisində böyük nüfus sahibi olmasından irəli gəlir. Yəni, təbii ki, aşıq o dövrdə o dərəcədə böyük nüfus sahibi olmuşdur ki, Şah İsmail Xətayi aşığı öz sarayına dəvət eləmiş və ona böyük bir əyaləti həvalə etmiş, həmin əyalətin başçısı təyin etmişdir. Və elə el arasında da belə bir fikir, belə bir kəlam dolaşmaqdadır ki, bəzən böyük hökumdarların qılınc gücünə həll etdiyi məsələləri aşığın bir kəlmə sözü həll edib. Yəni, bu onu göstərir ki, aşıq doğrudan da aşıq. Alimlərimizin yozumundan desək, aşıq, aşıq. Yəni, həm eşq mənasında, həm şıx, yəni pir mənasında müraciət edilmiş müəyyən belə fikirlər yaranmış ki, aşıq
el atası, el anası, dede titullarına yerlenmişlə, yəni özünü tamamilə doğrultmuş, məclislərin aqsaqqalı olmuş, böyüyü olmuş, eldə obada sevilən, seçilən bir insan olmuşdur. Bu nöqteyi nəzərdən bizim Göyçə mahalından böyük ustadlarımız olmuşdur ki, bunlar da Azərbaycan xalqına zaman zaman öz tövbələrini vermiş, özü yeni bir sənət əsəri yaratmış və özündən sonrakılara təsir gücünü göstərmişdir. Məsələn, belə bir nümunə göstərə bilərik ki, Miskin Abdaldan sonra biz Ağaşığı, Aşıq Allah verdiyini deyə bilərik ki, o Aşıqalının ustadı olub. Aşıqalı kimi böyük bir sənətkarı yetirmiş, ona ustadlıq etmiş və Aşıqalı da təbii ki, özündən sonra bir sənətkarı yetirmiş, bir böyük dahini Azərbaycan xalqına bəxş etmiş. Təbii ki, burada mühit də rol oynayır, amma onu qeyd etməliyik ki, ustadlıq, böyüklük, müəllimlik həmişə böyükdür, əvəz olunmazdır, əbədidir. Yəni, bu öz rolunu təbii ki, göstərir. Aşıqalı da Aşıqalı əsgər kimi böyük bir ustad, böyük bir sənətkar yetişdirmişdir ki, bu da özündən sonraki nəsli, yəni Aşıqalı əsgər şeirlərin birində deyir ki, adım Ələsgərdir Göyçə mahalın, dolanın başına qadan mən alım. Yəni, görürsünüz ki, Ələsgər öz doğulduğu mühiti də şehrində qeyd edir. Yəni, bu da zaman-zaman keçdikcə, böyük ustadlarımız bizdən uzaşdıqca, biz onun yaradıcılığına analiz etdikcə, axtarışlar etdikcə, görürük ki, ustadın bəli, Göyçə mahalım deməklə Göyçənin əbədi əzəli Azərbaycan torpağı olmağını bir daha xatırladır. Göründüyü kimi aşıqlar şeir yazır, dastan yaradır, saz çalıb oxuyur. O həm də tarixçidir, həm də sənnaməçidir. Siz bir məqama xüsusi diqqət yetirin. Tarixçilər tarixi yazırlar, böyük şəxsiyyətlər tarixi yaradırlar. Sərkərdələr, hökumdarlar tarixi yaradırlar. Lakin maraqlı məqamlardan biri odur ki, aşıqlar da öz dastanlarında, öz şeirlərində bizim torpaqlarımızı qeyd etməklə, bizim ərazilərimizi qeyd etməklə o həm də bir tarixi yazır. Özündən zaman-zaman sonra gələn nəsillərə bizim torpaqlarımızın olduğunu xatırladır. Məsələn, belə bir nümunə biz göstərə bilərik Aşıq Qərib dastanından. Aşıq Qərib şeirlərinin birində deyir ki, dün gecə Hələb şəhərindən qaynadım, coşdum da gəldim. Yar möhnəti qövr elədisinəm də, canımdan başımdan keçdim də gəldim. Səhər namazını Hələb özündə, günorta namazını Qarsın üzündə. Axşam namazını Yar Tiflisində, Mövlam qanat verdi, uçdum da gəldim. Heç bilmirəm halım niyə məxşuşdur. Eyləşən ağalar bizə gülüşdü. Ərənlərdən imdadıma gəlmişdi. Aldı səməndinə. Düşdüm də gəldim. Burada siz fikir verin. Bölgələrin adını çəkməklə bərabər Aşıq Qərib. Həm də Tanrının, Allahın ona yar olmağını göstərir. Dün gecə Hələb şəhərindən qaynadım, coşdum da gəldim. Yar möhnəti qövr elədi sinəmdə, canımdan, başımdan keçdim də gəldim deməklə o Hələb şəhərindən gəlməyini göstərir. Səhər namazını Hələb özündə, günorta namazını Qarsın düzündə, axşam namazını Yar Tiflisində, Mövlam qanat verdi, uçdum da gəldim deməklə. Görürsünüz, neçə ərazilərin, neçə yerlərin adını çəkir. Bu həm də onu göstərir ki, aşıq biz belə götürsək, yəni keçmiş zamanlarda aşıq bu boyda yolu necə gələ bilərdi? Yəni, bu boyda yolu aşığın gəlməsi, bu Tanrıya bağlanır, deyir, Mövlam qanat verdi, yəni Tanrı özü ona kömək oldu, aldı qanadına, uçdum da gəldim. Həm aşığın burada bir tarix yaratması,
tarixi xatırlatması, özündən sonraki nəsilə getdiyi əraziləri göstərməsi, bu həm də onun göstəricisidir ki, aşıq hansı əraziyə gedibsə, orada türklərin məskəni, türkün torpağı olduğuna bir işarədir. Nə üçün? Çünki təbii ki, sənin dilin, sənin oxuduğun başa düşülmürsə, sən orada biraz çətin olar, baş çıxardasan, biraz sadə dillə desək. Deməli, sən orada başa düşülürsənsə, sənin orada millətin varsa, sən orada həmkarın, orada yaşayırsansə, bu həm də onun göstəricisidir ki, həmin ərazilərin zaman-zaman işğala məruz qalmış, əlimizdən alınmış. Məhz bu nöqtəyi nəzərdən biz tariximizə nəzər salanda aşığın yaradıcılığına xüsusi önəm verib, ondan istifadə etməyi də qarşımıza bir məqsəd kimi qoymalıyıq. Şah İsmail Xətai dastanında belə bir məqam vardır. Qəndahardan gələn oğlan, dur yetə oğlan mən səninəm. Görürsünüz, Qəndaharın adı çəkilir. Gülzarla dəyişmədə. Bunlar onun göstəricisidir ki, sazın sözün məskanı olub. Bizim torpaqlarımızın, ərazimizin böyüklüyünü göstərir. Lakin təbii ki, sonraki dönəmlərdə müəyyən çəkişmələr, qabarmalar, vuruşmalar, müharibələr gətirib, kiçildib. Bugün görürsünüz, biz Göyçədən, Qarabağdan çox böyük yürək ağrısından danışırıq. Qurbani kimi, aşıqvali kimi böyük dahilər olub, tarixdə iz qoyan böyük aşıqlarımız olub. Onların bugün vətəni torpaq, düşmən tapdağı altındadır. Yəni, təbii ki, bizim məqsədimiz, məramımız ustad dərsində həm də bunları xatırlamaqdır. Aşıq Ələsgər kimi böyük dahinin bütün dünya aləmində sənət inciləri yaradan böyük bir dahinin torpağı Axkilsə kəndi bugün düşmən tapdağındadır. Bunu dünyada bilməlidir. Bunu başqa millətlər də bilməlidir ki, aşıq əgər bir Azərbaycan dövlətinin, bir türkün sənəti kimi qəbul olunubsa, aşığın doğulduğu vətən, torpaq özünün olmalıdır, özünə qayıtmalıdır. Bu nöqtəyi nəzərdən mən Göyçənin, İravanın aşıq sənətində böyük şəxsiyyətlər yetişməsini, yetirməsini və özündən sonraki nəsillərə təsir etməsini qeyd etdim. Və indi burada maraqlı məqamlardan biri. Göyçə aşıq mühiti bütün bölgələrə öz təsirini göstərmişdir. Yəni, Azərbaycanın digər bölgələrinə yayılmış, öz təsirini, öz gücünü göstərmişdir və bugün də həmin mühitin, demək olar ki, həmin mühitin davamçıları, həmin sənətin yaşadıcıları, o mühitin çox yüksək səviyyədə yetirmələrinin qoyduğu bir ənənədən kənara çıxa bilmirlər. Niyə? Çünki burada həqiqi sənət var, burada sazın sözün əsl mənada mükəmməlliyi var. Ona görə də bu digər mühitlərə təsir edə bildi. Ona görə də yəni bu həmişə tarixdə də biz oxumuşuq, siz də gözəl bilirsiniz ki, bir millət digər milləti işğal edərsə, hansının mədəniyyəti güclüdürsə o qalib sayılır. Yəni fiziki işğaldan getmir söhbət. Mənəvi işğal. Ona görə də milli mədəniyyəti güclü olan bir millət təbii ki, dünyada öz yerini tapmalıdır. Bu labüddür, bu olmalıdır. Bizim Novruz bayramı kimi böyük bayramımız var. Yeri gəlmişkən, aşıq sənəti də UNESCO-ya qəbul oldu. Novruz bayramı da UNESCO-ya qəbul oldu. Və bütün dünya xalqları artıq sazın möhtəşəmliyini gördülər, qəbul elədilər. Elə də Novruz bayramı. Görsün, Novruz bayramı elə bunun özü sazın, aşığın ruhuna yaxın olan bir bayramdır. Yəni, aşıq sənəti o qədər möhtəşəmdir, o qədər ucadır, o qədər Tanrının əli üstündə olan bir sənətdir ki, bu harda səslənirsə, orada insanı paklığa, təmizliyə dartır, aparır özündən. Sazda belə bir icraskar səs var, belə icraskar qüvvə var. Və Dilqəmin havası ifa olundu. Mən məhz nə üçün bu fikirləri Dilqəmin havasının üstündə dedim? Dilqəmin özü qəmli havadır. Bunu Yahya bəy Dilqəm
Şəmkir rayonunun Dəllər qəsəbəsində doğulmuş Yahya bəy. Onun adı əslində Yahya bəydi. Onun həyat tərzində müəyyən ağrılar, acılar olub. Ona görə də bu yaratdığı halda dilgəmi adı verib. Dili qəm, dili qəmli bu mənada, bu anlamda başa düşülür. Və onun sevgilisi olub Dostu xanım. Təəssüflər olsun ki, evlat olmadığından həyat tərzi onların qəm içərisində keçir. Və onlar qəmli həyat tərzi sürmüş və sonra müəyyən zamandan sonra ayrılmışlar. Və ömrünün axırına qədər də onlar bu cür yaşamış. Və dilqəmi havasının özündə siz, hörmətli tamaşaçılar, bayaq hiss etdiniz. Elvin onu ifa edərkən mən ona dedim ki, sən onu tam formada əlavələrlə, genişliklərlə, yəni müasir günümüzdə olan əlavə xallar da oldu. Mənim orada bir neçə vurduğum əlavə xallar var ki, düzdür, onu hərdən deyirlər ki, bu artırmalar biraz havanı uzadır. Bir şey qeyd etmək istəyirəm ki, havanın ruhu qəmlidir. İfaçının, yaradıcının, bəstəçinin borcudur ki, o cür yaranıbsa, orada qəmli notları gözləsin. Çünki elə havalar var ki, onun tarixçəsi tam aydındır. Elə havalar var ki, onun tarixçəsi bilinmir. Yəni, ta qədimlərə gedib çıxır, müəyyən variantlar, müəyyən fikirlər olur. Amma tam qəti fikir söyləmək mümkün olmur. Lakin dilqəmi havasının tarixçəsi məlum olduğundan, ona o lirik qəmli notlar üzərində yazıldığından, onu yaradan Yahya bəyin özünün həyat tərzi məlum olduğundan bu qəmliyə biraz da qəmliyin qatılması mənə elə gəlir ki, havanın ruhunu daha da zənginləşdirir və yeri gəlmişkən deyim ki, dilqəmi havasında bir neçə ustad aşıqların əlavələri olmuşdur ki, bunların hər bir də qəbul olunan bir forma kimi bugün günümüzə qədər yaşayıb və belə hesab edirəm ki, bundan sonra da yaşayacaq. Çünki onlar elə xallardır ki, ondan istifadə etmədən ötüşmək mümkün deyil. Mən indi istəyirəm ki, dilqəmi havasını məndən sol tərəfdə əyləşən köçəli balası ifa etsin Gəncəli. Və mən Gəncəli ifa etməmişdən əvvəl dilqəmi havasını klassik formasını sizlərə təqdim edəcəm. Ta qədimdən 20-ci əsrlərin axırına qədər bu hava bu cür ifa olunub. Sonra orada müəyyən dəyişikliklər olub. Onları mən sizə təqdim edeyim. Sonra Gəncəli həmin havadan müəyyən bir məqamları sizlərə təqdim edəcək. Deməli, əvvəl göstərirəm qədimi bir formanı. Formadır. Yəni, hörmətli tamaşaçılar, siz diqqətlə qulaq asın ki, burada hansı məqamlar var, hansı fərqlər var. Burada bilək fərqi var. Biləyin, ümumiyyətlə, sazda özünə məxsus bilək sülubu var. Bizdə bütün simlərlə eyni məqamda istifadə olunur və sürtmə biləklər istifadə olunduğundan burada müəyyən havalarda çalarları, rəngarəngliyi almaq üçün, o fərqləri yaratmaq üçün sazın özünə məxsus biləklərindən istifadə etmək lazımdır ki, saz özünü saz kimi doğrultsun. Yəni, digər simli alətləri ifa edən sazı götürüb çalanda o bildirir. Həmin məqamda sən bilirsən ki, bu adam sazla başlamayıb, başqa bir alətlə başlayıb. İndi biz sazın klassik formasını göstərdik. Dilqəmi havasının klassik formasını göstərdik. 20-ci əsrin axırlarına qədər, ümumiyyətlə belə desək, yaxşı nəsil bu cür ifa edib. Lakin sonra başqa bir dəyişiklik olub. Deməli, əvvəlki məqamda bu gedirdi.
ikinci məqamda, yəni sonraki məqamda. Yəni burada belə bir əlavə eləməklə dilqəmin özündə böyük bir fərq. Fərq yəni səslənmə fərqi. Bunu musiqiçilər bu səslənməni və həddən artıq həssas adamlar, musiqi duyulu olan adamlar daha tez qavrayır ki, bu fərqlər nədir? İndi burada keçmişdə belə bir məqam olub, havanın özünün məqamı. Lakin sonradan ustad aşıqlarımız bunun başqa bir variantını yaratmış. Burada həm də lal pərdədən artıq istifadə olunur. Bu lal pərdədən istifadə olunmaqla dilqəmə havasına xüsusi bir həzillik, xüsusi bir liriklik gətirilmiş, xüsusi bir ona, mən deyərdim ki, möhtəşəmlik gətirilmişdir. Çünki dilqəmi havasının elə adından da məlum oldu, izahda da biz bildirdik ki, qəmli havadır. Həm də lal pərdələrlə istifadə olunanda bu hava daha da möhtəşəmləşir. Bu nöqtəyi nəzərdən lal pərdələr üzərində sonrakı məqamlarda çoxlu artırmalar olub ki, bu da özünü doğruldub və klassik variant kimi artıq qəbul olunub. İndi istəyərdim ki, Gəncəlinin ifasında biz dilqəmini dinləyək və görək Gəncəli onu hansı formada ifa eləyəcək və onun barmaqlarında bu hava necə səslənəcək? Və bundan sonra maraqlı bir məqam var, mən onun izahını verəcəm dilqəmi ilə bağlı. Buyur Gəncəli. Deməli, burada bir məqamı xatırlatmaq istəyirəm. Ümumiyyətlə, lirik havanı ifa etmək çox çətindir. Burada lirik havanı ifa etmək üçün insanın özünün bir daxili aləmində böyük bir hissiyat olmalıdır. O hissiyat nədən ibarətdir? O hissiyat ondan ibarətdir ki, sən həyatın dərdini hiss eləməlisən. Kədərini hiss eləməlisən, ağrığını hiss eləməlisən. Sevinç məlumdur. Sevinci hər bir kəs hiss eləyə bilər. Dərdi hiss eləmək, dərdi yaşamaq çətindir. Məhz bu nöqtəyi nəzərdən lirik havaları ifa etmək doğrudan da sənətkardan böyük təcrübə, böyük hissiyat, böyük duyğu tələb eləyir. Və onu demək istəyirəm ki, yaşlı bir nəslin sənətkarınla, cavan bir nəslin sənətkarı dilqəmi havasından söhbət gedir, elə dilqəmini ifa etsə, orada siz başqa məqamların şahidi olacaqsınız. Yaşlı nəslin ifa etdiyi havada daha çox qəmlilik sən duyacaqsan, hansı ki, havanın özündə o qəmlilik var. Lakin
cavan nesil, elə gəncəli yaşda olanın ifasında siz hardasa şən melodiyalar, şən üsluplar hiss edəcəksiniz. Bu ondan irəli gəlir ki, bu hələ o dərdi, o kədəri, o hissləri tam kavramır. Bu da təbiidir, onun özündən asılı deyil, çünki hər yaş dövrünün öz kavramı var. Bu nöqteyi nəzərdən biz havaları ifa edəndə çalışırıq ki, uşaqlara, öyrənənlərə, şəhirdilərə onu başa salaq ki, bu havanın məzmunu budur və çalışmaq lazımdır havanı ifa edəndə həmin ustadın vəziyyətinə özünü sala biləsən. Yəni, onu yaşaya biləsən. Onu yaşaya bilirsənsə, hava möhtəşəmləşir, hava gözəlləşir. Və burada bir məqam oldu. Gəncəli ifa edərkən ardıcıllığa tam riayət etmədi. Birbaşa havanı başladı düzgün formada, sonra keçdi güllərə. Bu sənətdə yol verilməzdi. Yəni, bunun bu cür ifası bir mənalı olaraq deyirəm ki, əvvəl klasik formanı ifa etmək lazımdır, ustadın yaratdığı klasik formanı, sonra onun üzərində güllər vurmaq olar. Gəncəli isə burada iki məqamda klasik formanı saxladı, amma birbaşa güllərdən istifadə etdi və o ardıcılıq ki olmalıdır, zəncirvari bağlılıq, onu gözləmədi. Burada olmalıdır. Bu artıq klasikadır. Ondan sonraki məqam ki gəlir, bu məqamın üstündə kiçik çox da olmaz. Kiçik gedişlər eləyə bilərsən. Və ondan sonraki ardıcıllıq gəlir belə. Bu artıq dəqiq yoludur. Bundan sonra yenə icazə verilir. Sən özün əlavə eləyə bilərsən, hansı ki biz onu eləmişdik. Yoxsa əvvəlki dəqiq yolunu çalmadan birbaş bunu vurmaq, yəni sənətdə bir yanlışlıq olar. Abbas Farqanlının bir sözü vardı. O deyişmələrin birində biraz çətin bir məqam alınır və orada deyir ki, yanlışlıqla bir naxışdır. Yəni, sənin yaşına görə bu yanlışlığı naxış hesab etmək olar. Amma nəzərə almaq lazımdır ki, bizi ekran qarşısında dinləyən tamaşaçılarımız var. Onlar yəni həm bu variantını, həm digər variantını eşidərək əsas düzgün variantı bilməlidir. Və klassik formada dilqəmi o qədər də mən deyərdim ki, gözəl işlənmişdir ki, bu havanın özünü ifa eləyəndə sanki sən oxumaq istəyirsən. Çünki hər hansı bir məqamından asılı olmayaraq, sənin əhval-ruhiyyən istər yüksək olsun, istər belə pərişan olsun, hava səni dartıb aparır. Və Əli Quliyevin burada çox gözəl bir gülü var ki, bu güldən ötüşmək, bu gülü istifadə etməmək mümkün deyil. Həmin mən məqamı da indi, hörmətli tamaşaçılar, sizə göstərim. Görürsünüz, necə də havanın özünü ruhuna uyğun, necə də onu mükəmməlliyinə uyğun bir gül yaradıb Əli Quliyev. Geri gəlmişkən elə ustadımızı da salamlayırıq, Allah ona ömür versin deyirik. Yəni, hər bir ustad gözəl bir xallar, gözəl bir güllər yaratmaqla yaranmış havanın özünü daha da möhtəşəmləşdirir, daha da gözəlləşdirir. Təbii ki, elə bu da sazın sənətin böyüklüyüdür, sazın özünün gözəlliyidir, aşığın özünün böyüklüyüdür ki, onların yaratdıqları
nə qədər zaman keçirsə, nə qədər vaxt keçirsə, nə qədər sənətkarların əlində formalaşırsa, yenə klassik forma olduğu kimi qalır. Çünki klassik forma zamanın süzgəcindən keçmiş, tarixlər görmüş, sənətkarlar görmüş və günümüzə qədər özünü qoruyub saxlamışdır. Yeri gəlmişkən klassika sənətdə heç zaman məhv olmur. Bunu yadda saxlamaq lazım. Çünki klassika özü bir yenilik deməkdir. Yenilik qəbul olunursa, o yeniliyin üstündə sən yeniliklər eləyə bilərsin. Amma söhbət ondan gedir ki, o kök, o baza çox möhtəşəmdir, çox böyükdür, çox tarixə, kökə, milli mənəvi dəyərlərə, ruhumuza, millətimizə mənsubdur və bu nöqtəyi nəzərdən də mən bir daha qeyd edirəm ki, bizim havacatlarımızın hər birinin özünün özünə məxsus çalarları olduğu kimi, hər birinin zaman-zaman sənətkarların ifasında dözüm o mənada ki, yəni eroziyaya uğramır. Məğlub olmur, zamanın tələblərinə cavab verir. Məsələn, 16-cı əsrdə yaranmış bir hava 21-ci əsrdə öz möhtəşəmliyini saxlayır. Bax, bu klassikadır. Bu möhtəşəmlik aşıq sənətində daha qabarıqdır, daha yüksəkdədir, daha əlçatmazdır. Hörmətli tamaşaçılar, bizim bugünkü ustad dərsi verilişimizin zamanı başa çatır. Sağ olun, sizlərə təşəkkür deyirəm və növbəti dərsdə görüşənə qədər.